keçirlər, mənə də qabağımı keçirlər də qardaş, neyiniyim? Keçirlər, mənə də qabağımı keçirlər də qardaş, neyiniyim? Yolluq eləmə da şey, sən can. Sən baxdın kanalda Xəzər TV. Ay yaxşı da eləmə. Yolluq eləmə da şey, sən can.
Azərbaycan bayrağına erməni maşınına gələcəm. Olardı, bulardı. Bu da erməni var. Kamaz erməni. Danışma, yani Azərbaycan bayrağına erməni maşınına gələcəm. Olardı, bulardı. Bu da erməni var. Kamaz erməni. Merhaba, bu ordunla bizim ordunun kabağına çıkar. Anam da kızım. Merhaba, bu ordunla bizim ordunun kabağına çıkar. Anam da kızım.